Mən ilk növbədə Strateji Araşdırmalar Mərkəzinə təşəkkür bildirmək istəyirəm. Bu maraqlı tədbiri təşkil etdiyinə görə və məni dəvət etdiyinə görə mən doğrudan da Bakını sevirəm və Bakı yenidən və yenidən gəlmək mənim üçün böyük, mən çox xoşdur. Gürcüstan Seçki Beynəlxalq Şimala Fondunun adından və öz adımdan Azərbaycan Respublikasını müstəqilin 25 ili döndüyü ilə nasibəti ilə Azərbaycan xalqını təbrik edirəm. Bilirsiniz, mən elə bir ölkədəm ki, bizim tariximiz və bizim tarixi taleyimiz Azərbaycanın taleyi ilə çox sıx bağlıdır və biz bir-birimizdən asılı olaraq dövlətləyirik. 1918-ci ildə biz bir yerdə öz müstəqilliyimizi elan etdik. Hər iki dövləti müstəqilliyi Tbilisidə elan olmuşdur. Və biz öz böyük tarixi fasilədən sonra öz müstəqilliyimizi elan etdik və qurmağa başladıq. 1920-ci ildə Azərbaycan Cümhuriyyəti Bolşevik təcavüzü nəticəsində süquta uğramışdır və bir neçə aydan sonra Gürcüstan da müstəqil Gürcüstan da devrilmişdir və biz gördük bizim tarixlərimiz nə dərəcədə bir-biri ilə bağlıdır. Ondan sonra 70 illik Sovet illərindən sonra biz 91-ci ildə müstəqilliyimizi bərpa edirik və bu da Sovet qoşunlarının qanlı repressiyası 1980-ci ildə apreldə Tbilisidə və 90-cı ilin yanvarında Bakıda baş vermiş qanlı hadisələrdən sonra biz istədik sabit, demokratik dövlətlər quraq, amma bunun əksinə biz 90-cı illərin əvvəlində biz ölkələrin mövcudluğu sual altında idi. O vaxtı eyni mərkəzdən təhrik edilmiş separatçı hərəkətlərə sinə gəlməyə məcbur olduq. Yəni, hər iki dövlətin bəxti gətirdi bu baxımdan. Lap əvvəldən biz başa düşdük ki, və sizin millilərinə mən yenidən onur onu vurgulamaq istərdim. Biz başa düşdük ki, biz yalnız bir yerdə öz müstəqilliyimizi konsolidasiya edə bilərik. Və bizim kimi kiçik dövlətlər yalnız biz beynəlxalq iqtisadi və siyasi arenada müəyyən rol tutmaqla biz inkişaf edə bilərik və biz 90-cı illərdə bununla məşğuluq. Əlbəttə ki, Azərbaycanı enerji resurslarını dünya bazarına çıxaran tarixi bir layihədən danışıram. Bu sadəcə iqtisadi layihə deyildi. Mən çox gözəl xatırlayıram bu layihə o vaxtı beynəlxalq ictimaiyyət necə qarşılanırdı. Bugün mən işidirəm ki, bugün qərb tərəfdaşlara və ABŞ-a yönəlmiş tənqid sözlərini eşitdim. Amma mən bu prosesin iştirakçısı olmuşdum 90-cı illərdə. O vaxt Gürcüstanın diplomatı idim. Bu Gürcüstan tərəfindən danışıqlarda iştirak edirdim bu layihə ətrafında. Yəni, burada ABŞ-ın burada birbaşa iştirakı olmadı. Biz təklikdə, biz Azərbaycan, Gürcüstan və Türkiyə biz daha böyük problemlə üzrəşərdik o vaxtı. Sadəcə biz xatırlamalıyıq, bu layihə Moskva tərəfindən yaxşı qarşılanmamışdı. Mən bilmirəm Azərbaycan. Mən fakt kimi bilirəm ki, bizim hökumətimiz
birbaşa təhdidlər eşidirdi Moskvadan. Hədə Moskva bizə hədə qorxu gəlirdi ki, biz bu layihədə iştirak etməyək. Bu bizim əsas problemimizdir. Bu bizim müstəqilliyimizə, sabitliyimizə əsas təhlükə məhz buradadır, irəli gəlir. Mən istərdim əlbəttə ki, Rusiya həmkarlarımızla bir-birimiz haqqında xoş sözlər deyək. Mən o bizim İranlı həmkarlarımız bu zarafatı xatırlayıram və mən onun kimi də mən eyni zamanda həm səfirəm, həm də professoram. Amma eyni zamanda mən istərdim çox aydın şəkildə fikirlərimi ifadə edəm. Prinsipal məsələlərdə biz belə bir aydın mövqe ortalığa qoymalıyıq. Hesab edirəm ki, Rusiya hələ də barışmayıb ki, onun qonşuları artıq müstəqil dövlətlərdir. Kremldə hesab edirlər ki, bizim inkişafımız onlar üçün itkidir. Bu əslində belə olmamalıdır. Hesab edirəm ki, Rusiyanın da marağında olardı ki, onun ətrafında sabit, demokratik və qonşular olsaydırlar. Avropa İttifaqının münasibəti tamamilə fərqlidir. Avropa İttifaqını biz tənqid edə bilərik ki, onlar bu siyasətləri ola bilsin ki, çox səmərəli həyata keçirməmişdi. Amma Avropa İttifaqının şərqi tərəfdaşlığı, Avropa İttifaqının bu regionda sabit ölkələrin bərqərar olmasına maraqlıdır. Və Avropa İttifaqı bu siyasəti həyata keçirməyə çalışır. Ola bilsin ki, o qədər səmərəli deyil bu siyasətin həyata keçirilməsində, amma başqa məsələdir. Öz, etsəmir ki, Rusiyanın da öz qonşuluq siyasəti var, amma Rusiyanın qonşuluq siyasətinin məqsədi tamamilə fərqlidir. Mən burada, misal üçün, Professor Markov Ukrayna haqqında öz qeydlərində dedi ki, Rusiyanı Ukraynadakı təcavüzü siyasətini kiminsə tərəfini kənardan təhrik edilmiş fəaliyyətlərlə izah etməyə çalışdı. Hesab edirəm ki, vəziyyət tamamilə fərqlidir. Yaxşı, mən öz şəxsi fikrimi kənara qoyaq. Sadəcə faktlarla danışaq. Ukraynadakı böhran meydan inqilabından başlamamışdım. Pro-Rusiya prezident Yanukovic Avropa İttifaqı ilə azad ticarət sazişini imtina etməli oldu və böhran bu buradan başladı. Bu nəyi göstərir? Nəinki Rusiya öz qonşularını Avropa İttifaqı ilə yaxınlaşmağı tam olaraq əksinədir və ən yaxın qonşusu tarixi baxımından hətta pro-Rusiyalı lider rəhbərliyi altında iqtisadi sahədə Avropa ilə əməkdaşlıq siyasətinə qarşıdır. Yəni, bu münasibətdə Rusiya heç bir təhlükəsizlik baxımından, iqtisadiyyat baxımından heç bir təhlükə deyildi. Hər bir dövlət istərdi ki, onun ətrafında olan qonşular güzaranı yaxşı olsun. Əslində, Ukraynanın Avropa İttifaqı ilə azad ticarəti Rusiyada da Ukraynadakı iqtisadi imkanlarını genişləndirmiş olardır. Amma Rusiya buna qarşı çıxdı və bu da mənim fikrimcə onu göstərir ki, Rusiyanın qonşu dövlətlərə qarşı çox mənfur bir siyasəti var. İndi isə qayıdıram Gürcüstanla və Azərbaycana. Biz çox böyük çətinliklərlə, problemlər üzləşmişdi, amma bizim liderlərimizin müdrikliyi yeni bir reallıq yaratdı. Azərbaycan öz yeni beynəlxalq funksiyasını yaratdı.
Azərbaycan enerji təhlükəsizliyi mənbəyinə çevirmişdi. Avropa üçün və dünya üçün yenidən hesab edək ki, biz bununla məhdudlaşmamalıyıq. Mən istərdim indiki rəhbərliyin siyasətini və rəhbərliyini çox yüksək qiymətləndirirəm. Azərbaycanın beynəlxalq rolunu yeni səviyyə çatdırmağa çalışır Azərbaycanın siyasi rəhbərliyi. Bunu da öz iqtisadi infrastrukturunu genişləndirməklə, şərqə baxmaqla biz orta Mərkəz Asiya ölkələrinə olan iştirakçılarını dəstəkləyirik. Bizim tarixi taleyimiz bir-birimizə bağlıdır. Bütün bizim ölkələrimiz, xüsusilə də Mərkəz Asiyada Rusiya ilə daha sıx əlaqələr qurmuş, nəinki bir-biri ilə. Mən əlbəttə ki, mən istəyirəm ki, bu ölkələr Rusiya ilə əlaqə, iqtisadi və siyasi əlaqələr qursunlar, amma bu ölkələr öz rifahını artırmaq istəyirlərsə və öz müstəqilliyini müdafiə etmək istəyirlərsə, onlar bir-biri ilə öz səylərini koordinasiya etməlidir, əlaqələndirməlidir və Azərbaycan onlara bu imkanı verir, onlara qərbə çıxış üçün imkan yaradır. Azərbaycan öz infrastrukturunu inkişaf edir, tək özü üçün deyil, mərkəzi öz ölkələr üçün. Xüsusilə deyək ki, TANAP layihəsini göstərmək istəyirəm. 90-cı illərdə bizim beynəlxalq funksiyamız Amerikanın dəstəyini tələb edir ki, qərbi şirkətlərdən asılı idi ki, onlar gəlib investisiya etsinlər. Hal-hazırda Azərbaycan özü investordur, öz infrastrukturuna və hətta Avropa infrastrukturuna. Hesab edirəm ki, Mərkəzi Asiyada olan həmkarlarımız, o cümlə Türkmənistanda olan həmkarlarımız öz enerji və nəqliyyat əməkdaşlığı üçün qərb marşrutlarına baxmağa imkan yaranır. Yəni, bu infrastruktur Azərbaycan tərəfində yaradılır və onların qapısına demək olar ki, çəkilir. Sonda mən öz təcrübəmə qayıtmaq istəyirəm yenidən. Mən deməli idim əvvəlcə ki, mən Baku-Tbilisi-Ceyhan razılaşmasının 99-cu ildə Çırağan sarayında onun imzalanmasında şahid olmuşdu. O vaxtı mən çox yaxşı hatırlayıram ki, Baku-Tbilisi-Ceyhan layihəsi bu sırf qərbin sırf siyasi bir layihəsi kimi qələmə verilirdir və deyilirdi ki, bu qeyri-realdır və s. Kimsə onu əslində xəyal adlandırmışdır. Xam xəyal adlandırmışdır, xuliyə adlandırmışdır, amma baxın, biz bu layihəni bir yerdə icra etdik və baxın indi ki, müasir Azərbaycana və bu təcrübə Azərbaycana kömək edəcək ki, öz beynəlxalq rolunu yeni səviyyə gətirsin. Və Azərbaycana bu böyük işdə uğurlar arzulayıram. Çox sağ olun.